Bilirsiniz ki, İslam dininə qədər ki, dövr cahiliyyət dövrüdür. Ailədə qız uşağı doğulanda özlərinə təhqir sayardılar. Günahsız körpəni isə faciə gözləyərdi. Qədim şərq məmləkətlərinin birində hökmdar əmr vermişdi ki, onun ölkəsində yaşlı, qoca qadın olmamalıdır. Əgər olsa, öz övladları tərəfindən qətlə yetirilsin. Bu iyrənc qanunla çox ağbızçay analar dünyasını dəyişmişdir. Bir ailədə ana qocalıb ixtiyar yaşına çatmışdı. Şahın əmri ilə qətlə yetirilməli idi. Qardaşlar yığılıb bir qərara gələ bilmirdilər. Kim eləsin? Necə eləsin? Axı, anaya da qıymaq olarmı? Çox götür qoydan sonra bu işi zor bəlayla, çox çətinliklə də olsa kiçik qardaşın boynuna qoydular. Son 5-i oğul anasının yanına gəlib, üzünü anasının üzünə qoydu. Əlləri ilə saçını sığalladı. Anasını oxşadı. Ay ana, bəlkə bir arzun, bir istəyin var. Bizə deyiləsi sözün, söhbətin var. Ana dedi, yox ay oğul, elə bir arzum, elə bir istəyim yoxdur. Şükür Allah, hamınızı böyütmüşəm, ev eşik sahibi eləmişəm. Sizin kimi balalarım, çoxlu nəvələrim, nəticələrim, dünyanı tutub qalmayacam ki, onsuz da geç, tez bu dünyadan getməliyəm. Amma oğul, bir xahişim var, get bazardan mənə bir səbət dolusu ağ qərənfil al gətir. Bu ananın son arzusudur. Yerinə yetirməmək mi olar? Oğlu qərənfilləri alıb anasına gətirdi. Gün batan çağı o anasını çiynine alıb ağlaya-ağlaya meşəyə üz tutdu. Ana səbətdəki qərənfillərdən bir-bir götürüb oğlu getdiyi yola atırdı. Gün batmışdı. Meşənin ən qaranlıq yerinə çatanda qərənfillər də qutarmışdı. Ana dedi, oğul elə buradaca canıma. Oğlu anasını çiynindən yerə qoyub soruşdu. Ay ana, bəs bu qərənfilləri məndən nə üçün istəmişdi? Ana dedi, oğul, mən bilirdim ki, sən evə qaydanda qaranlıq gecə olacaq. O ağ qərənfilləri sən gələn yola səpdim ki, yolu azmayasan. O izlədə evə sağ-salamat qaydasan mənim balam. Oğul anasını bağrına basıb nalə çəkdi. Ya Rəbb, belə bir insana da qıymaq olarmı? Ölümündən sonra da balasını fikirləşir. O anasını götürüb evə qayıtdı. Sübh tezdən hökmdarın hüzuruna gedib öz edamına əmr istədi. Əhvalatı bilən hökmdar rəhmə gəlib qoca analar haqqında o amansız əmrinə son qoydu. Anam bir dağ iner deyil, ana duymaq nələr deyil, ona qıymaq hünər deyil, hünərini öymə dünya, gəl anama dəymə dünya. Bir yanası dənəm axı, qıysan yanar sinəm axı, ona qurban mənəm axı, qapısını döymə dünya, gəl anama dəymə dünya. Anam getsə kör olaram, öz ömrümə gör olaram, dar köynəkdə qor olaram, düyün düşər düymə dünya, gəl anama dəymə dünya. Dərd əlindən nə çəkdi, nə yalandı, gerçəkdi, nə istəyin, nə decəhdin, nə düz qəddimi əymə dünya, gəl anama dəymə dünya. Demə mədət qandan qorxan, qazandan, qətrandan qorxan, kişi deyil candan qorxan, doğra məni qiymə dünya, gəl anama dəymə dünya, gəl anama dəymə dünya. Elə yandı, yığıldı üstümə. Həsrət, hicran, dərd qızıldı üstümə.
keder ayak atıp üstüme yaralı ömrümün lokmanı gelsin. Ay eller, ay eller, çağırın anamı gelsin. Vətənim tək yaralanmış qəlbimi görən var mı mənim kimi dərdimi? Arzular çiçək açıb dərdimi, arzuları çiçək açıb dərdimi, sağalmaz dərdimin dərmanı gəlsin. Ay eller, çağırın anamı gəlsin. Nəfəsin üzümə dəymir nə vaxtı, əllərin qapımı döymür nə vaxtı, İntizar qalmışıq gör bir nə vaxtı, yaman darıxmışam sənin üçün ana. Düşmərəm bir özgə arzuya sənsiz, gecələr getmərəm yuxuya sənsiz, yiyəsiz bir evdir bu dünya sənsiz, yaman darıxmışam sənin üçün ana. Səni bu həftələr aylar istəyir, saçın tək ağaran çaylar istəyir, dünyanın özü də layla istəyir, yaman darıxmışam sənin üçün ana. Ömrüm bir qayıqdır, limanı sənsən, həyatın beşiyi, ünvanı sənsən, gümansız könlümün gümanı sənsən, yaman darıxmışam sənin üçün ana. Əzizim anasızlar, qəlb yanar anasızlar, analılar nə bilir, nə çəkir anasızlar. Güc almağa gözü düşür könlümə, güc almağa gözü düşür könlümə, üz qoymağa dizi düşür könlümə. Baş koymağa dizi düşüp könlüme, məhəbbəti dərya ümmanı gelsin. Ay eller, çağırın anamı gelsin. Anamı günlerim şirin rüyamı, günlerim şirin rüyamı, bu həsrətə bahis oldu dünyamı. Ayrılığı bir an koyup dünyamı, şirin laylay dolu o dünyam gelsin. Ay eller, ay eller, çağırın anamı gelsin. Dönüb o illərə uşaq olam kaş, yığıla başıma qohum, dost, sirdaş, nə yumşaq kreslo, nə yuxarı baş, yer varmı anamın dizindən yaxşı? Dizinə qoyun başımı gəlim, laylamı çalana. Ağlamışam göz yaşımı silim, laylamı çalana. Nə olsun ağarıb saçım, körpə tək qoynuna qaçım, nağıl danış qulaq asım gülüm, laylamı çalana. Nə zabuldu, nə mahurdu, nə seygah, yenə fəryad, yenə aman, yenə ah, nə həsrətdi, nə hicrandı, ay Allah, bəxtimə taleyin qarası düşüb, könlümə anamın laylası düşüb. Uşaqlıq dünyamın havasıdır o, sağalmaz dərdimin davasıdır o, Həzrəti Fatma duasıdır o, gül üstə əlinin hənası düşüb, könlümə anamın laylası düşüb.
Qurban olum dünya boyda adına. Yanıb yaxılıram həsrət oduna. Məndən çox uzaqdır billəm yadına. Dərdli mətləb adlı balası düşüb. Könlümə anamın laylası düşüb. Könlümə anamın laylası düşüb. Bir gül idi, bir gül idi, tale yolu tez derdi. Arzularım ay Allah, gem üstünde göğerdi. Anası yolanlar ne bəxtə verdi. Anası yolanlar ne bəxtə verdi. Xeyrimin, şərimin gümanı gelsin ay elle. Çağırın, anamı gelsin. Mətləbin dodağı üzüne həsrət. Mətləbin dodağı üzüne həsrət. Qaldım ocağına, közüne həsrət. Qanarlar gözlərim gözüne həsrət. Qanarlar gözlərim gözüne həsrət. Məndən artıq yanarım gəlsin ay eller. Ay eller çağırın anamı gəlsin. Aşıqəm beçə balı. Yeməyə beçə balı. Anam bir lay lay dedi. Anam bir lay lay dedi. Endirdi heçə balı. Aman aman ay ay ay. Yarım aman hemen hemen yarım hemen Şönel Xasiyeva, eşq olsun.